Yani eğer biz könüllü şekilde polise teslim olsak, oğlumla özüm bir kamerada, yoldaşımla kızımı bir kamerada bir ay bakar mı dövlət ki biz heç olmasa gedek orada yaşayaq? İşler atılanı gedim işçi ve ailemizi dolanırıq. Redaksiyamıza maraqlı və bir o qədər də acınacaqlı səs yazısı göndərilib. İlk növbədə qeyd edək ki, karantin rejimi ilə əlaqədar binamız çalışan vətəndaşlar işə gedə bilmir. Bəzilərinin də ailəsində sosial müavinət və ya təqaüd alanı olduğundan dövlətin işsizlər üçün ayırdığı 190 manat bir dəfəli müavinətdən yararlana bilmir. Buna görə də ailələrini dolandırmaqda maddi çətinlik çəkirlər. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Cavanşir Abbasov Qarabağ veteranları üçün ayrılmış 80 manat təqaüd aldığından 190 manat bir dəfəli müavinət ala bilməyib. Və o, Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə müraciət edərək maddi çətinlik çəkdiyini və bir ay müddətində ailəsi ilə birlikdə həbs olunmalarını istəyib. Salam, axşamınız xeyir. Xeyir olsun, xeyir olsun. Biz Gəncədən zəng vurmuşuq. İlk növbədə bu polislər ki, karantin rejimindən əlaqədar canlarını təhlükəyə atırlar. Özüm və ailəmin adından bütün polislərə təşəkkür edirəm. İkinci sizdən xanım, bir söz xəbər almaq istəyirəm. Biraz mobilim nervliyəm, biraz bağışlayasız. Bu oğlanlara tutanda 15 sutka zat verirlər, bu kişilər zatlarını, bəli kişinin. O qadınlar üçün elə bir yer var mı? Olmazdır, çoxma dəqiq bilmirik. Hə, bilsəm mi nə görə deyirəm? Mən Qarabağ müharibə veteranıyam. 80 manat təqaüd alıram, mən dəllət tutqan var idi, özü də özəl idi, yeri də özəl idi. Mən başa düşürəm ki, bu danışıq səsim polis idarəsində yazılır da. Onu 2017-ci ildə Köhnə Gəncənin icra hakimiyyəti qeyri-qanunu dağıtdı. İndi mən o tutqanı təzdən-təzə icra hakimiyyəti icazə verirdi. Yavaş-yavaş tikirəm, istəyirdim ki, işləyəm, ailəmə ruzu qazanam, bu karantin söhbəti çıxdı. Biz o 190 martdan ötərik qeydiyyatdan keçdik. İndi də mənim mesaj gəlibdir ki, sizə 80 manat Qarabağ 50 yox. Qarabağ müharibə veteranı olduğu üçün bizə kommunal xərcləri ödəmək üçün dövlət 80 manat verir ki, qaz pulunu, ışıq pulunu verək. Üzr istəyirəm, mənim evimdə 2 dənə az yaşlı məktəbli uşaq, yollaşım bir də mən. Yəni, əgər biz könüllü şəkildə polisə təslim olsaq, oğlumla özüm bir kamerada, yoldaşımla qızımı bir kamerada bir ay baxar mı dövlət ki, biz heç olmasa gedək orada yaşayaq? İşlər atılanı gedim, işləyə ailəmizi dolanıraq. Nazirliyin əməkdaşı vətəndaşı dinlədikdən sonra bu barədə onlarda heç bir məlumat olmadığını, ərazi polisinə və yaxud sığınacaqlara müraciət etməli olduğunu bildirib. Bu barədə bizim məlumatımız yoxdur, təsdiq olsun ki, vətəndaş. Daha kimə müraciət eləyək, nətər eləyək, cinayət mi eləyək? Ərazi polisinizdən dəqiqləşdirin, ərazi polisinizdən. Ərazi polisinizə zəng vuraq. Oradan soruşun, bəni. Siz vuran varsınız? Xeyr, biz sən gedəm. Yəni, cinayət eləməcək bizi tutub saxlamazlar orada, gəl mütləq cinayət eləyək. Müraciətinizi bilmək, sığınacaqlara müraciət eləyin, vətəndaş, bizə məlumat yoxdur bu barədə. Siz yönəldə bilməzsiniz? Xeyr. Sağ olun. Sağ olun.